Artıq tamah bir çox hallarda insanın faciəsinə səbəb olur. Nəfsinə hakim ola bilməyənlər istəsə də, istəməsə də əvvəl-axır cinayətə əl atır. Bu cinayətin də sonu həbsxana, doğmalardan və azadlıqdan ayrı keçən illərdir. Ülkər hər şeyini tamaha qurban verib məhkumluq həyatı yaşayan qadınlardan biridir. O, azad həyatda bir insanın xoşbəxt olması üçün hər şeyə sahib olsa da, nəfsinə sahib olmayıb. Ziyalı ailədə doğulmuşam. Valideynlərim də ali savaddadılar. Biz üç uşaq, üçümüz də ali savaddayıq. İki bacı, bir qardaşım. Anamdır, anam həkimdir, atam da yüksək vəzifədə işləyib də, yəni yaxşı yerdə işləyib, belə deyək. Ülkər hüquqşünasdır. Ali təhsildən sonra bir müddət dövlət orqanlarında müxtəlif vəzifələrdə işləyib. Ailə həyatı qurduqdan sonra yoldaşı ona işləməyə icazə verməyib. Hər bir ailədə problemlər olduğu kimi, Ülkərin də ailəsində klassik qaynana gəlin problemi baş qaldırıb. Təsadüfi tanış olmuşuq biz, çox təsadüfi tanış olmuşuq. Yəni, o da normal ailənin oğludur, atan-anan bir oğludur. Sadəcə olaraq, anası mənə istəmir də, ilk gündən mənə istəmir. İlk gündən bu insan məni istəmir. Elə-elə. Bilirsiniz, o indi çox sevinir mən içərdəyim. Çox sevinir. Siz inanırsınız ki, hər dəfə rezonansı göstərəndə biz baxa bilmirik də. O mənə telefonda, mən hal-hazırda bir 6 aydır mən ondan normal danışmıram. O mənə deyirdi ki, niyə görsənmirsən, mən oturub sənə baxmaq istəyirəm. Mən başa düşürdüm ki, birisi necədir? O insan həqiqətən də əhdinə çatıb. Ülkərin dediyinə görə dəbdəbəli həyat yaşayıb, amma artıq tamah ona əlavə firavanlıq gətirməyib, əksinə olanları da əlindən alıb. Özü dediyi kimi, bu tamah onun evini daha da təmtaraqlı eləmədi, əksinə qurulu evini yıxdı. Çox super idi, çox əla idi. İnanın mənə, evim də olub, maşınım da olub. Biz cənub zonası çox qızılpərəst oluruq, çox qızılpərəst oluruq. Yəni, atamın da vəziyyəti çox yaxşı idi. Atamın bir əli mənim üstümdə idi. Siz təsəvvür edin ki, mən valideynimi alt üst elədim. Mənim tamah deyim də, tamah mənim evimi yıxdı. Günlərin bir günü Ülkərin qohumu ona işə düzəltmək üçün adam tapmağı, yəni vasitəçiliyi eləyib pul qazanmağı təklif eləyir. O əvvəl bu təklifdən imtina eləsə də, sonradan tamah ona güc gəlib. Bu adam mənə deyir ki, bəs Ayılkər xanım, baxır belə də şəraitim normal zat, deyirəm ki, mənə adam ver də, işə qoyaq. Bir dəfə dedi, açıq üstünə düşmədim. İki dəfə, üç dəfə bu tip bacısı bir gün uşağımı evdə o göbəyinə prifqə eləyirdi. Dedi ki, ay ulə qoy, mən verim də adam. Dedim, ay bacım, mən qorxuram. Bir dənə verək də. Mən nə olar, filan adamım var verək. Bəli, bunu 4-5 dənə sənət gətirdi bu. CV deyilən bir şey var gətirdi. Mən bunu verdi bu adama. Ülkər əldə etdiyi ilk gəlirdən o qədər məmnun olur ki, gördüyü işin cinayət əməli olduğunu unudur. O, sonradan bir neçə nəfəri də bu yolla işə düzəldərək, asan pul qazanmağın rahat yolunu tapır. Amma o, bu rahat yolun həbsxanaya apardığından xəbərsiz olur. Günlərin birində Ülkərin qohumu işdən çıxarılır. Elə bütün bəlalar da bundan sonra başlanır. Baxdım, hə də, bir uşaqdan mənə 250 manat pul qalıb, təsəvvür eləyim. Deyirdim, hə, yankamın pulu çıxır, üzr istəyirəm, benzinimin pulu çıxır. Belə bir gündə ayıldım ki, yəni axırıncı uşaqları verəndə bizim adamı işdən çıxartdılar, belə deyim. Adamı çıxardanda elə bilin ki, sizi qoyublar həmin kresloya. O başladı bizim adamları yoxlamağa. Yoxladı, bizim adamları bir-bir çıxartdılar, bəli, çıxartdılar. Məndə şikayətçi olanlar da oldu, olmayanlar da oldu.
Ülkərin qohumu işdən çıxarılandan sonra pulla işə düzəldilən adamların da fəaliyyətinə xitam verilir. Həmin adamlar verdikləri pulu geri almaq üçün məhkəməyə müraciət edirlər. Nəticədə Ülkər hakim qarşısına çıxmağa məcbur olur. Belə deyim də, ən aşağısı 3000 olub. Ən aşağısı 3000 olub. 3000 mən almışam, 250 vermişəm bu medsestraya. 250 mən götürmüşəm. Qalan summanı həmin adama vermişəm. Çünki o şirkətin işçiləri gəldilər, orada məhkəmədə təsdiq elədilər ki, biz pul almırıq. Düz deyir, onlar pul almırlar. O düz deyir onu. Onlar almırlar pul. Biz almışıq o pulu. Ülkərin cinayət işində 20 nəfər iddiaçı olduğu üçün məhkəmə prosesi uzun sürüb. Yanvar ayında başlayan məhkəmə iyun ayında başa çatıb. Məhkəmənin hökmü ona övladının ad günündə oxunur. Ad günündə övladını hədiyyə ilə təbrik eləməli olan ana 11 illik həbs cəzası ilə onlardan ayrı düşür. 55 dəfə mən məhkəməyə çıxdım. Yanvarın 19-undan çıxdım. Uşağımın ad günü iyunun 1-də mənim hökmüm oxundu. Məhkum qadının ata mülkü qadın həbsxanasına çox yaxındır. Hər dəfə bu həbsxananın yanından keçən Ülkər ürəyində Allah uzaq eləsin deyirmiş. Amma təhsilinə görə hakim olan, yəni hüquqşünas olan Ülkər nəfsinə hakim ola bilmir. O səbəbdən bu həbsxananın məhkum qadınlarından biri olur. Ata mülküm bura çox yaxındır. Çox küçən o taydı. Ata mülküm. Siz də səfirin hər dəfə mən atamın evindən çıxanda elə olur ki, mən buradan fırlanmalı olurdum. Hər dəfə buradan keçəndə deyirdim, ay Allah, Allah uzaq eləsin. Ay Allah, Allah uzaq. Allah o qədər yaxın elədi ki, mən gəldim, düşdüm içəri. Məhkum edilən insanlar özlərindən daha çox doğmalarına zərbə vururlar. Ülkər də 3 azyaşlı körpəsini anasız qoyub. Eyni zamanda onun anası qızının məhkum olduğunu eşidəndə ağır xəstəliyə tutulub. Bu məhkum qadın anasının ağır vəziyyətindən gec xəbər tutub. O, uzun illərdir anasını görmür. 11 il mənə cəza müddəti veriləndə mənim anam paraliş keçirdi. Vaxtından tez pensiyaya çıxdı. Çox pis idi vəziyyəti. Mənə demirdilər onu, mənə bir saçan dedilər, mənim üçün valideynim özünə gəlmişdi. Əmin, Fariz mənim deyildi onda mənim rəisim. Siz təsəvvür edin ki, mən gəldim axşam vaxtı xahiş elədim ki də, mənə bir dənə valideynimlə danışdırın, görün mənim anam sağdır. Mənə vasitə ilə gəldi o söz çatdı, mənə telefonda deyilmir elə şeylər. Dedim ki, mən anamla danışdım telefonda, deyirəm mənə görə olub da, deyir yox. Deyirəm, yox, sən mənə görə olmuşsan belə. Deyir, yox, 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 mən prosto fikir eləyirdim. Mən sadəcə olaraq 5 ildir bu insanı görmürəm. Atamdan çox xahiş elədim ki, gətir də mənim görüşmə, acaba bir dəfə görüm. Dedi, ulu, yox. Yəni, mənim anama, mən anamın əməliyyatında, mən onun başının üstündə olmamışam. Mən o qədər özümü günahkar hiss eləyirəm. Bax, Quranan da olsun. O qədər özümü günahkar hiss eləyirəm ki, mənim anama əlim çatmayıb. Ən böyük zərbələri valideynlərimə yetirmişəm. Ona görə də nə bilim, o dünyada da mənə gəl cavabını verə bilməyəcəm. Ülkər artıq 6 ildən çoxdur həbsxana həyatı yaşayır. Onun 11 illik bağlı qalan qapısını ancaq atası açır. O, bu illər ərzində anasını və bacısını ancaq foto şəkillərdə görür. Atam dalımca gəlir. Mən söz vermişdim, ağlamayacağım. Atam dalımca gəlir, anamı qoymur. Nə bilim, deyir, mən arvadım hə, nə işi var bu türmə qapısında? Bacımı da qoymur. Sadəcə mənim yanıma kişi xaylaqları gəlir də belə deyim. Qadınlar gəlmir, yox. Onlarla telefonda danışıram. Şəkillərini görürəm. Həbsxana həyatı yaşayan məhkumlara doğmalarının dəstəyi çox vacibdir.
Amma Ülkərin həyat yoldaşı arvadının həbsindən utandığı üçün onun yanına cəmi iki dəfə gəlib. Demək olar ki, bu məhkum qadın ömürgün yoldaşı tərəfindən də tərk edilib. O tutulsaydı, mən əl çəkməzdim. Mən bəlkə inanın ki, nə bilmək, bu qapının ağzından əl çəkməzdim, bu əməkdaşlardan əl çəkməzdim. O isə utanır bu qapıya gəlməyə. Mənə deyir ki, mən bu qapıya necə gəlim? Mənim qrup yoldaşım qapıda işləyir. Mənə sual verir, sən bura kimin yanına gəlirsən? Bu insan cəmi iki dəfə mənim yanıma gəlib. İkicə dəfə. İnanın səmimiyyətimə. Gülçərin dediyinə görə, qaynanası oğluna rəfiqəsinin qızını almaq istəyib. Qaynana gəlin münasibətlərinin sərin olmasında bu fakt böyük rol oynayıb. Ülkər həbs ediləndən sonra yoldaşının yenidən evlənmək istədiyini eşidib. Məqsədi odur ki, oğlunu evləndirmək istəyir. Mən buradan efirdən demək istəyirəm ki, xoşbəxt olsun, oğullu uşaqlı olsun. Biz necə? Mən ki, onsuz ondan tutmayacaq, çünki mən dustaq həyat yaşamışam. Ancaq onun nə Namik kimi, nə İlqarə kimi, nə də Əlişqa kimi, Əli də oğlumun adı, uşağı ola bilməz, ömründə ola bilməz. Həbsxana həyatı çox ağırdı. Qadın və həbsxana bir araya sığmayan anlayışlardı. Amma Ülkər istəsə də istəməsə də bu həyatı 11 il yaşamağa məhkumdur. O, həbsxananı akademiya saysa da buranın məzunu olmaq istəmir. Bura akademiyadır. Ancaq burada da istəmirəm, bilirsiniz, buranın tələbəsi olmaq, diplomu almaq istəmirəm. Yəni, sizlər alda başa düşürsünüz də, istəyirəm, yarı müddətim olsun, mən çıxım buradan. Axıra qədər günə gün yatmayayım, buranın diplomunu istəmirəm. Yaxşılıqlar alışqanlıq, yaxşılıq etməyə alış. Kim fermiyə gələn qohumlarını tanımadı? Kim baxır hələ fikirləşir görüm kimdir? Evidənin anası da onu ziyarətə gəldi. Murad niyə sevgilisinin valideyni ilə görüşmədi? Oturub səni gözləyir, deyir gəlsin. Murad, deyir oğlanların yanında deməzdi, deyir o söz düzdür, amma. O qonağın onu ünvanladığı ilahların heç birisini qəbul etmədi. O şərait yaradmamışam ki, dədəm məni danlamaq istəsin. Olga ilkinə son bir şans verdi. Yürkin, çox yaxşı, çox qəşəng oldu. Bir dənə şans. Bir dənə şans. Bütün bunlar bazar ertəsi, axşam 9-da, ayırmədə. Sevdiklərinə yorulmadan səni sevirəm de. Ülkər həbs ediləndən sonra bir müddət onun övladlarına anası baxıb. Ağır əməliyyatdan sonra uşaqlardan ikisi ata nənəsinin himayəsində yaşamalı olur. Dediyinə görə qaynanası uşaqları ilə Ülkər arasında mehribançılıq əvəzinə uçurum yaradıb. Onun bu fikirlərini nə təsdiq, nə də inkar etmirik. Çünki qarşı tərəfin mövqeyini bilmədiyimizdən bu məsələdə kimsə mühakimə eləmək istəmirik. Ümumiyyətlə, rezonans mühakimə eləmir, sadəcə göstərir. Mənim iki uşağım hal-hazırda qaynanamdadır. Hətta mənim uşaqlarımı öyrədir ki, sizin pis mamalar türmədə yatır, pis mamalar zindandadır, cəzaevindədir, mamanız cinayətkardır. Uşaq mənə telefonda deyir, mama, sən cinayətkarsan. Ülkər həbs ediləndə kiçik oğlunun cəmi bir yaşı olub. Ana üçün övladı ilə həbsxanada, dəmir barmaqlıqlar arasında görüşmək çox ağırdır. Ülkər də övladları ilə ancaq həbsxanada görüşür. Yəqin ki, bu görüşlər ömür boyu onun yaddaşından silinməyəcək. Mən böyük evladım 2006-dır, üzr istəyirəm sizdən. İkincim 2007-dir, balacam 2009-dur. Mən tutulanda 1 yaş 14 günlük uşaq idi. Hətta o mənim görüşümə gəldi, 3-4 nəfər görüşə çıxmışdı. O uşaq mənim üstümə gəldi. O uşaq ola bilərdi ki, başqa valideynin üstünə getsin də. O uşaq mənim üstümə gəldi. Mənə ana, ay mama, belə dedim, can mama.
Məhkumluq həyatı yaşayanlar doğmalarının diqqətinə böyük ehtiyac duyur. Onlara verilən ən kiçik hədiyyənin də böyük dəyəri olur. Ülkər də bayram günü oğlundan aldığı hədiyyəni heç vaxt unutmayacaq. Bu, bəlkə də onun bu günə qədər aldığı ən qiymətli hədiyyədir. Mənim böyük oğluma valideynim baxır. Siz təsəvvür edin. O, mənim yanıma gəlir də o uşaq. O qədər razıyam ki, o uşaq çox mədəni, baş aşağı, hörmət başa düşən. 8 martda yanıma gəlir. O uşaq 3 ildir mənə inanın hədiyyələr gətirir. Bəbək, sən bunları hardan almışsan? Baba mənə pul verir, mama. Mən 4 ayda bunu yığıram, mən bunu sənə gətirirəm. Duhidir, nə bilim, atkritkalardır. Öz şəkli ilə mənim şəklimi göndərmişdi. O uşaq olanda 8 aylı, mənim qucağımda şəkli var onun. İnanın, o şəkli qoymuşdu duxuna. Mən onu açanda, hətta əməkdaş qapıda yoxluyurdu. Siz inanın ki, mənim səmimiyyətimə. O ağladı. Mən bilmirəm, o niyə ağlayır. Deyirəm ki, sən niyə ağlayırsan? Deyir, belə bir şey gəlib. Deyirəm, kimə gəlib? Deyir, Ülkər, sənə gəlib bu. Mən şokda idim, mənim oğlum yanı böyüyüb. Mən onu uşaq qoymuşam da, 5 yaşında qoymuşam. Sroka gələndə. Tutulanda da belə deyim. Ha, belə. Ancaq yaxşı oldu bura düşdüm. Bilirsiniz niyə? Çünki mənim gözüm açıldı. Açıldı nə barədə? Mən insanları tanımağa başladım. Hamıya inanırdım. Kimsə gözü yaşlıyorkən, belə gözü süzülürdü də. Deyirdim, ay Allah, görsən mən buna neyinim ki? Neyiniyə bilərəm mən buna? Mən dedim, uşaqları mən uşaq evinə vermək istəyirəm. Mən dövlətin himayəsinə verim, rahat olum. Bildiniz necə? Kim o uşaqlar sizdə qalsınlar, siz onu öyrədirsiniz ki, pis mamalar türmədə yatır. Ölüm də olsa, haçansa qapımı açırsan, uşaqlarımı ondan götürəcəm. O mümkün olmayan söhbətdir ki, mənim uşağım orada qalsın. O fikirləşməsin ki, mən uşağı ona bağışlamışam. Mən o analardan deyiləm ki, mən uşağı ona bağışlayayım. Məhkum qadınların hər səhəri həbsxana zəngi ilə açılır. 6 ildən çoxdur bu zənglə yuxudan ayılan Ülkər hələ də bu səsə alışmayıb. Bu zəng başqa məhkumlar kimi onu da bezdirib. İnsana zəng neçə dəfə vururlar həyatında. Zəng, son zəng olur da insanda. Ancaq mənə 5 ildir siz təsəvvürün zəng vurulur, mən yuxudan dururam. Təkcə mən yox. Bu bütün məhkumlar yuxudan dururuq da, səhər gedirik. Dururuq yuxudan. Həbsxanada məhkumların günləri eyni keçir. Ülkər günü tez başa vurmaq üçün həmişə kitab oxuyur. O televizora və seriallara çox da baxmır. Bəzən də həbsxananın kiçik həyətində tək gəzməyi xoşlayır. Bu gəzintidə o, fikirləri, səhvləri və peşmançılıq hissləri ilə baş-başa qalır. Mən çalışıram, çox kitab oxuyuram. Çox seriallara baxmıram, açığı sizə deyim. PVR-də çox oturmuram. PVR deyəndə televizyonka deyirik də, bu televizora baxırıq. Orada oturmuram. Sonra canım sizə etsin, çalışıram. Ya tək həyətdə gəzərəm, ya məsəl üçün bu qohumumla söhbət eləyərəm. Ülkər azad həyatda geyim və qırqızıl düşkünü olduğunu etiraf eləyir. Amma zindan həyatında o, yalnız azadlığın həsrətindədir. Çünki bu azadlıq onu övladlarına və ailəsinə qovuşduracaq. Mən o azadlığı bir sinirə gözləyirəm, dəhşət dərəcədə gözləyirəm. Mən dönənə kimi bir sinə idim, geyim xəstəsi idim. Qızıl xəstəsi idim, var dövlət xəstəsi idim. İndi yox. Mən bilirsiniz, mən saf bu dəqiqə sırf uşaqlarımdır mənim. Atam, anam uşaqlarım. Bilirsiniz, mənim qapım haçan açılacaqsa, mən ancaq bir dənə uşaqlarımı birləşdirirəm, valideynimin qanadının altına yığılacağam. Mən belə fikirləşirəm. Mən öz payımı ilə fikirləşirəm. Ay, kim nə eləyirsə özü bilər. Bu da məhkum bir qadının həbsxana hekayəsi. Ülkər həyatının 11 ilini öz tamahına qurban verib. O, 11 il azadlığından, ailəsindən və balalarından məhrum olub. Vaxtı çatanda o, yenidən azadlığa çıxacaq. Amma övladlarının, valideynlərinin
elə özünün də bu illər ərzində çəkdiyi əziyyətin əvəzini verə bilməyəcək. Cəzası bitsə də cavabsız suallar ona ömür boyu əzab verəcək. Belə taleyi yaşamamaq, cavabsız suallarla ömür boyu baş-başa qalmamaq üçün insan gərək öz nəfsinə hakim çıxsın. Yoxsa mütləq ədalət hakiminin qarşısına çıxacaq. Seçim hər kəsin öz əlindədir. Rezonans göstərdi. Tək ki, Allah göstərməsin. Təsadüfi tanış olmuşuq biz. Çox təsadüfi tanış olmuşuq. Yəni o... O dostunu adi söz-söhbətə görə qətlə yetirib.